yazmırsan yoxsa sən mənim WhatsApp-da, sən Instagram-da canlı açıb video çəkib paylaşmırsan. Mən səhifəmdə görünəsə paylaşmışam. Gör mən Instagram-ımda, TikTok-umda səhifə paylaşmışam. A, çörək kəsən oğlan belə eləmirmi? Var. Pozursan pozmursan. Mənim gəlmə. Yox, hər dinə. Mənim öz səhifəmdə. Hə, öz səhifəmdə. Mən səhifə öz səhifəmdə paylaşmışam, var. Bəli, o xəbər saatləri götürüb paylaşıb, bu bir. İkincisi də ki, sən mənə WhatsApp-da təqdir eləmişsən, mən o səsiz söz demişəm. Sana deyirəm, mənə bir kəlmə cavab ver. Mən şəxsən sənin o dediyin sözə görə, sən məni təqdir elədiyinə görə, mən də sənə axıra kimi gedəcəm. Sən necə məni təqdir eləmişsən, mən də səni təqdir eləmişəm. Heç ki, sən... Ay, qardaş, get kimə deyirsən, denən. Haqq ədalət var. Məni öldürəcəklər. Sənin axtarlar geyindir, sizi geyindir, balamın zamanında olur. Əziz dəyərli izləyicilər, mən canlı da açdım, mən canlı da danışdım, mən sözümü dedim. Mən dünənki verilişdə mübariz mənim haqqımda danışdığı sözlərə görə, mən onu ciddiyə almadım, mən onun üstündən keçdim, dedim ki, yaşlıdır, yaşı böyükdür. Amma ki, o Instagram səhifəsində paylaşıb ki, belələrini yerində otuzdurmaq lazımdır, güya məni. Mübariz, sən kimi içinsə saç çalan ola bilərsən, amma sən heç kimsən və bunu deyib arxasında da dururam, sən sənətkarların əyağının tozu da deyilsin. Mübariz, tanıdığı saç çalan, mübariz, sən o sənətkarların çölə atılan dırnağı da deyilsən. Mənə ilişmə. Mənə ilişmə, sənin mən dizivi yerə atacam. Ay Pünhan, ay Bambalı, ay Düşük, ay onun bunun barmağında oynayan Pünhan. O bu sənin barmağında oynadır. Bax, belə hara baxıram, onun yanında oluyorsan, bunun yanında oluyorsan. Demək sən komentariyalara baxıb belə canlaşmışsan, belə paylaşım eləyirsən. Çünki yaxşı bilirsən ki, komentariyaları oxumusan ki, yanında cəmal sənə yazıb, bəli, ağzından gələni, ona görə də sən yanıq tökülürsən. Öz də mənim dizimi yer atsan, ey hələ, vay atana yer gidər, sana qurban olmayalı. Hə, mənim dizimi sən yer atsan, atamın görə ki, mən bu gizdə yatan mənəm, özüm asıb öldürərəm. Bunu biləsən, sən mənim oğlum yaşdasan, mən prost sağa dillənmirəm, nətə deyim, ey, sən mən baş qoşmuram, mən sana baş qoşdum, sənin səviyyəndə olaram. Ona görə mən əsr kişi oğluyam, başa düşdün, eşdin mənə, sən get öz işinlə məşğul ol, qaqa səni tanıyan tanıyır, sən nə cür insansan. Səndə yenə deyirəm, sənət varsa da səndə bir qram şəxsiyyət yoxdur. Nə də kişilik yoxdur. Başa düşdün məni. Ged öz işinlə məşğul ol, qaqa. Mən sənin kimlərinə baş qoşan mənəm. Onda mən nətər deyim valla. Mənim abır hayam var, mənim kişiliyim var. Amma səndə o kişilik yoxdur ki, mən özümü qoyum sənin yerinə. Başa düşdün, ged işinlə məşğul ol, qaqa. Mənim özdə hələ, sazıma da hələ durub şey edirsən. Ey belə şey gətirsən ki, saç çalan döyüşlərindəsin. Mən saç çalanda 91-92-ci illərdə. Sən onda qəddandan qan doğuruyordun. Valla, qəddandan qan doğuruyordun. Hə, barmağa dolanan kukulasan. Sən bunu hamı deyir. Ey, təyəmən demirəm. Durun, ma, sənin üçün uşağam, sənin üçün sağayam, məni kim oxşadırsan, kimə bənzədirsən. Mən də ona görə təzdənən bunu təkrar elədim sizlər üçün ki, bu söhbət bundan başladı. Mən də daim oğlu gildən çıxanda dedim, day oğlu. O ki, məni sizin evdə belə pərt elədi, məni belə nervləndirdi, əsəbləşdirdi. Harada dedim onu görsəm, onun iğnəsini vuracam. Onu da dünənlərim ATV-də qəşəyinə qoydum. Özü də girib komentariyaları oxuyubdur ki, cəmaat ona nə yazıb, ona görə də bayaqdandan sakit durmur, götürüb elə TikTok-da paylaşım edir, filan şey edir. Sən bir o var TikTok-da sənin dostlarınız deyə, bir o var da ATV-də aşkı mübariz o sözü deyə ki, sənəti var, özü bir qəpili adam deyir. Yəni sən bambılısan da, mənim üçün sən kukulasan. Bir o var da ATV-də bütün dünya baxa. Ən azından 9 milyon Azərbaycanlı var. 9 milyonun ən azından baxmayıbsa 5 milyonu baxıbdır. O mənə bəs edir. Amma sənin canlı TikTok-unda illab baxsın 2000-3000 nəfər. Sən ona görə yanıb tökürürsən. Girib oxuyursan o komentariyaları. Bilmirsən nə deyəsən, nə deyəsən. Əsəbi orada gəlib mübariz saç çalandı, mübariz şimdi. Hə, gəd uşaqlığına məşğul ol. Hə, gəd uşaqlığına məşğul ol.